Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində tam mərkəzdə, prospekt yolun kənarında yerləşən binada belə bir 3 otağa düzəlmə mənzil çəkib təqdim eləməyə gəlmişəm. Mənzilimizin deməli ümumi sahəsi 90 kvadratdır, kubçalıdır, hündür mərtəbəli. Binanın 8-ci mərtəbəsində yerləşir. Binada 2 sürətli lift var. Gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Mənzilə daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Burada yerləşir mənzilimizin otaqlarından biri. Otaqlar hamısı genişdir, işıqlıdır. Sanuzerimiz. Mənzilimizin ikinci otağı, bu otaqdan eyvana çıxış qoyulub. Görürsünüz, prospekt yolun kənarında yerləşir mənzilimiz. 3 otaqlıdır. Ümumi sahəsi 90 kvadratdan ibarətdir. Kubçalıdır, dövlət ipotekasına yararlıdır. Bura evimizin qonaq otağıdır. Burada isə yerləşir mətbəximiz. Gördüyünüz yer isti döşəmədir. Həqiqətən də çox səliqəli evdir, qiymət də çox münasib. Start qiymət 142 min manatdır real müştəriyə endirim olunacaq. Bu evlə bağlı məlumat əldə eləmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Sağ olun, salamat qalın.